Salam əziz şagirdlər, əziz abituriyentlər. Yenidən testlərə davam edirik. Əvvəlki testlərdə test 1-dən 26-dan 30-a kimi hazırladığım testisinimişdi. Nəsə üzrə səbəbdən səhifə sıfıra düşmüşdü. İndi yenidən ona davam edək. Çox vaxt uzalmayın, birbaşa testə başlayıq. 26-cı test. A n-dən n-5-ə vur 5 faktorialın kvadratı aşağıda da pn a n-dən n-5-ə əvvəlki kitablarda daha doğrusu təzə kitablarda belə yazılır pn-dən n-5-ə yazılır bunun cavabı nədir tapılır əziz şagirdlər sürətlə yazılır n faktorial məxrəzə yazılır bu çıxılsın bu faktorial n-x-n-5 faktorial Sürətli en faktoriyel kaldı. Aşağıda n'dan n çıxanda 0 edir. Mönfiler tokuşu olur. Müsbət 5 faktoryal. Demeli aziz şagirdler. Bunun yerine ne yazıram? Bunun yerine yazıram. N faktoriyel böl 5. 5 faktoryal. Vur. 5 faktoriyelin kvadratı öz yerinde. Pn ise elə n faktoriyel demektir. 5 faktoriyelinden bunu bir tanesi ixtisar getdi. N faktoriyelinden n faktoriyel getdi. Qaldı 5 faktoriyelin. 5 faktorial da aydın məsələdir ki, 1 2 3 4 5 bu 5 dənə ədədin hasilidir deməkdir. O dəyilir nə? 120. İndi baxaq 27-ci çalışmaya. A bərabər kosinus 4x üstə sinus üstü 4x. A-nın hasil qiymətində bu sistemin nədir? həlli var. Sistemini deyirəm, bu tənliyin həllidir. Belə bir düsturumuz var, məsələn, a^4 + b^4 = a^2 + b^2 - 2a^2 b^2. Bunu a^4 b^4 kimi götürsək, bunlar kimi. Olur nə? cos^2 x + sin^2 x bunun kvadrat çıx 2 vur bu vur bu. Bu 1-dir. 1 çıx qalır 2. İndi bax bunu həll eləyək. Bir də nə qırağda, bir də nə haşiyə çıx həll eləyək. 2 sinus x cosinus x bizə sinus 2x-i verir. Belə bir düsturumuz var. Baxıram ki, bunlarda kvadrat var. Hər tərəfi kvadratı yüksətsək, olur 2-nin kvadratı 4. Sinus kvadrat x cos kvadrat x bərabər sinus kvadrat 2x bu kvadrat sinusun üzərinə gəldi 2-nin kvadratı olmur bax bu formada da qalır indi bu bərabər bu ifadə bərabər bu bölünsün 4-ə demək oldu bax bunun yerinə yazıram nə bu ifadə böl 4 1 - 2 vur sinus kvadrat 2x böl 4 4-nən 2 getdi, ixtisar burada qaldı 2. Deməli qaldı a bərabər 1 - sinus kvadrat 2x böl 2. İndi a-nın ən böyük ən kiçik qiymətini tapaq. Sinusun ən böyük qiyməti 1-dir, ən kiçik mənfi -1-dir. Mənfi -1 yəsaq -1-in kvadratı onsta müsbət 1 eləyiz, onda bunu 0 götürəcəyik. Ən kiçik 0. Deməli a bərabər 1 - 0-ın kvadratı, yəni 0 / 2 1 - 0 o elədi 1. Sonra a = 1 - 1-in kvadratı, yəni 1. 1-dən də 1/2 çıxanda 1/2-nin yer. Deməli 1 1/2 aralığı oldu cavab, yəni -də 1/2-dən 1-ə. İndi ola bilsin 1/2-nin yerinə hə, ha, burada 0.5 verib. D bəndi. İndi keçək 28-ci sınaqmaya. Sıfırdan pi böl 4 e, yani 45 dereceye yazar. Kök hatta 1 üstü gel kosinus 2x. Dx. 1 üstü gel kosinus 2x'in özünün düsturu var ki o elir bize 2 kosinus kvadrat x'edir. Yani bunun özü beraberdir 2 kosinus kvadrat x'e. Dx de yerinde kaldı. Yine sıfırdan 45'e 2-dən kök çıxmır, də kökdə 2 eləyir. Kosinus kvadrat x-dən də kök çıxır elə kosinus x. Kosinus x-in inteqralı sinus x-dir. Olar kökdə 2 sinus x. Kök altında 2 sinus x 0-dan 45-ə e artıq inteqral aldıqdan sonra belə yazılır. İndi bərabər kök altında 2 vurulsun. Sinus x-in yerinə bir dəfə 45 yazıram. Bir dəfə də de x-in yerinə 0 yazıram. Və cavabı çıxıram. İntegralin qaydasına görə budur. kök(2) vur. Bu onsu da bunun cavabı sin 0-da onsu da 0-dır. Yəni bundan 0 çıxsam özü bunun özü qalır. Bunu yap bu oldu 0. Sin 45-in də qiyməti kök(2)/2-dir. Kök(2)-ni kök(2)-yə vuran da indi kök(4) aşağıdır ki. Kök(4)-dən də cavab 2 iki çıxır da. 2-ni də 2-yə bölürəm eləyir 1. Məhsələn 28-ci çalışmanın cavabı oldu 1, hə. Y bəndidir. İndi baxaq 29-cu çalışmaya. Hə, bu yanda yazmaqdan götürüb bu yanda yazdıq. 2y kökətdə 4-cü dərəcədən mənfi 0.00125 -də x²y Bunu bizə deyir ki, vuruğu kök şərhəsatda daxil edən, yəni bu vuruğu kökün içərisinə salın. Baxaq bura. X burada mənfi də olsa, müsbət də olsa kökün mənası olacaq, çünki kvadrat var. Amma y müsbət olsa bunun mənası olmaz. Çünki cüt dərəcədən mənfi olmaz. Deməli y əslində mənfidir. Yəni bu y mənfidir ki, mənfillər g bunun içərisində sanki mənfi gizlənib. Bu mənfillər bir yerdə müsbət eləyib, çünki kökün içərisi müsbət olmalıdır. Deməli bu y də mənfidir. 2 kəsir kökün içərisinə olur 2^4 dərəcəyini götürür keçir içəri. Y də keçir kökün içərisinə olur y^4. Amma y öz içərisindəki mənfinü çöldə qoyur. Bu nə deməkdir? Məsələn tutalım bir yerə gedək asan xidmətə. Aparatdan keçəndə aparat üzərimizdəki dəmiri göstərir. Yəni üzərimizdəki mənfinü göstərir. Onu çölə qoyuruq, özümüz keçir içəri. Vur, amma bu mənfi isə yəni içərədəki nə varsa o Belə deyək də, de, asan xidmətin özünə məxsusdur. Bu mənfi isə qalır içəridə. Vur 0.125 x kvadratı y. Həm solda bir dənə kökün içərisində. Burada bu mənfilər bir-birinə aparanmır. 4-cü dərəcədən mənfidən çölə mənfi çıxa bilməz ki, bundan keçsin. Bu mənfilər qaldı. 2^4 16-dır. 16-nı 0.125-ə vurməliyidi ki, də bu hesablamanı məmləmirəm. Adi hesablamanı yəqin ki, özün həll edə bilərsən. Çünki bu sınağa gələn qədər gələn şagird adi və onluq kəsrləri bilir. X kvadratı qaldı, mənfi də qalır söz yoxdur. Y sürtdə, y-i vururam, y üstü 5 eləyir. Və sala. Hop. Burda hansı oldu ha? Cavab oldu nə? D bənd. Bu da belə. İndi keçək növbəti çalışmaya. 30-cuya. 30-da görək nə deyir. Z bərabər -2 - kökətdə 2 12 i. Yox. i-ci incəsinə deyir. 12-ni lap kökdən çıxarda bilərəm. -2 - 2 kökdə 3 i. Bunu trigonometrik şəkildə yazın. Deməli Z bərabər belədir. a/b i. Bu Z-nin bu şəkildir. Trigonometrik şəkli isə r vurulsun cos alfa üstəgə i vurulsun sinus alfa indi cos alfa ilə sinus alfa-nı tapaq əvvəl r r bərabər kök atdı a kvadrat üstəgə b kvadratdır burada a a üstəgə b a mənfi 2-dir b isə bax budur a bərabər mənfi 2-dir b də bərabər nə? yəni kök atdı 12 və yaxud çi köklər üçün mənfisi ilə a kvadrat + b kvadrat a-lar a ilə bir mənfidir mənfinin nəzərə almıram çünki kvadratdır mənfinin kvadratı yəni 2-nin kvadratı üstdə g b yəni kökdə 12-dir onsuz da kökdə 12-nin kvadratı deyilir 12 onsuz da kökdə 12-nin kvadratı yazaq deyim yox kvadrat bu kök aparır böyük kökü yox demə kök atdı 2-nin qalıq 4 + 12 O kök altı 16. O da 4. Demek R er beraber 4. E. Kosinus alfa beraber. A bölünsün R. Er e. Yani menfi 2 böl 4. Mənfi 2 1. Sinus alfa da beraber B bölünsün R. Er e. Düstürlardır. Bunları əziz şagirdlər görə yadda saxlayasınız. B bölünsün R -2 kök 3 bölünsün 4. 4-lə 2-ni getdi, 1-2. Yəni R er 4-dür. B-dəki -2 kökdürs və ya mənfi kökdə 12-dir. Mən bu mənfi qaldı, yuxarıda kökdürs, aşağıda 2. Cosinusuna sinusuna bax. Cosinus 1/2 olduğu 60 dərəcədədir cosinus alfa, yəni cosinus 60 dərəcədə 1/2-dir. Sinus alfa, yəni sinus 60 dərəcədə də kök3/2-dir. -də. Amma burada mənfi verib. Mənfi veribsə, deməli alfa bərabər olacaq. Yəni burdakı burada alfa yazmayacaq, çünki alfamız alfa bərabər olacaq. Cosinusla sinusun hər ikisinin mənfi olduğu rübd hansı rübdü? 1, 2, 3-cü rübdü. Bax bura. Yəni 180 üstəgəl həmin bax bu 60 dərəcə. Bu da 240 dərəcə. Əgər 2-ci rübdə düşsəydi 180 - 60 dərəcə yazardıq bunu. 4-cü rübdə düşsəydi məsələn 360 - 60 dərəcə yazardı. Nəysə bunu belə yazdık getdi. Alfa oldu 240 dərəcə. Deməli Z bərabər R, er, yəni 4 vur cos alfa, yəni cos 240 üstəki sinus alfa i sinus alfa i sinus 240 dərəcə. Əziz şagirdlər, başqa məsələn, düsturu yadımdan çıxanda bunu nəcür həll eləyəyolar? Bunun başqa rahat yolu. Bu olanmaz. Çünki trigonometrik şəklin düsturunda həmişə müsbət olmalıdır. Hamısı müsbət. Baxın. Yəni bura müsbət olmalıdır. Əvvəlləri müsbət olmalıdır. Bu müsbət olmalıdır. Çıxma var. Bax bu olmaz. Sonra bu olmaz. Burada mənfi var. 3 dənədən 1-dir. Bu 3 dənənə həll eləyib bu cavabı almaq olar. Üçündən birində nədir? Həmin cavabı verəcək. Test bir bitdi. Hələlik əziz şagirdlər, əziz abunəçilər. Sağ olun, Allah hamanda. Hmm, bir də çalışın, videoya baxdıqdan sonra rəy yazmağı unutmayın. Ciray çox yazın, like edin, abunə olun ki, səhifə spama düşməsin. Düşümsə də çıxsın. Bir daha sağ olun, Allah hamanında, Allah köməyiniz olsun. Mənim üçün də dua eləməyin, unutmayın.